Ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlər zamanı sentyabrın 29-unda Göranboy rayonunun Gülüstan kəndi istiqamətində olarkən düşmənin atdığı mərmi partlayışı nəticəsində xəsarət alaraq Silahlı Qüvvələrin Baş Klinik Hospitalının psixiatriya bölməsində partlayış travması, qapalı kəllə beyin travması, baş beyin silkələnməsindən sonraki vəziyyət diaqnozu ilə stasionar müalicə alan Müdafiə Nazirliyinin N saylı hərbi hissəsinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər 1985-ci il təvəllüdlü Musayev Vüsal Eldar oğlunun 6 yanvar 2021-ci il tarixində müalicə olunduğu xəstəxanada özünü asaraq intihar etməsi barədə Bakı Hərbi Prokurorluğuna məlumat daxil olmuşdu. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən maddi sübutlar cinayət prosessual qanunvericiliyinin tələblərinə uyğun olaraq qablaşdırılaraq götürülmüş və təxirə salınmış hərəkətlər icra edilmişdi. Fakt üzrə Bakı Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilmiş və digər zəruri istintaq hərəkətləri həyata keçirilmişdi. Hazırda iş üzrə hadisənin baş vermə səbəblərinin müəyyənləşdirilməsi istiqamətində intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir. Qeyd edək ki, 1985-ci il təvəllüdlü Musayev Vüsal Eldar oğlu 6 yanvar 2021-ci il tarixində müalicə olunduğu xəstəxanada özünü asaraq intihar edib.